Küləyin səsinin qulaq batırdığı, qardan göz gözü görməyən, dörd yanı açıq 9 mərtəbəli bu bina Dövlət Bayraq Meydanında hələ ki tam sökülməyən sonuncu binadır. 30-a yaxın ailə hələ də burada yaşayır. Dediklərinə görə bir gün qazsız, susuz, bir gün də işıqsız, telefonsuz. Sahibləri köçən mənzillərin sökülməsi burada yaşayanların öz dilləri ilə desək, onsuz da qarı olan gününü bir az da qaraldıb. Qar dolmuş blokda addımlamaq, hətta küləyə güc gəlib blokun qapısını belə açmaq müşkülə çevrilib. Sakinlərin dediklərinə görə 2 həftədən çoxdur onları liftdən də məhrum ediblər. Görürsüz də günümüzü, vəziyyətimizi xanım. Allah tüm qardı olub evə, qazımızı kəsiblər dünəndən, bütün qonşular ayağa qalxandan sonra bu günləri biraz indi-indi hava gəlir ki, qaz gəlsin. Bax belə işığımız keçmişdi, usta gətirmiş işıq şey olub. Kanalizasiyanın yuxarıdan köçən qonşuların hamısının bütün nə bilim daş, qum nə var dolub 2 dəfə Allahım da olsun bax kanalizasiyadan şey çağırmışıq ki, fəhlələr gəlib onlar açıblar. Yəni bu gündə yaşayırıq. Nə düzəməli bir pulumuzu vermirlər ki, çıxaq gedək. Evin içində, qarın içində yaşayırıq. O dərəcədə ki, evimiz soyuqdur. Deyir, İspaniyədir, siz baxın, qar doludur pəncərədə. Gəlin, baxın. Qar topu oynamaq olar, pazarlıqda. Qarın içində yaşayırıq. Aqil Əliyev 5 ünvanında yaşayan sakinlərin köçürülməsinə ötən ildən başlanıb. Bu ərazidə həm də bu ilin mayında keçiriləcək Eurovision mahnı müsabiqəsi üçün arenanın tikintisinə başlanıb. Sakinlər elə bu arenanın qurbanı olduqlarını deyirlər. Dövlət mənzillərin hər kvadrat metrinə görə 1500 manat təklif edir. Bu məbləğin bazar qiymətindən qat-qat aşağı olduğunu iddia edən bir qrup sakin təkliflə razılaşmır. Çətinliklərə baxmayaraq hələ də yaşayır. Yaşadıkları mənzilləri tərk etmirlər. Bax, bu soyuq mənim aşağı mərtəbəyə gedir. Bunları sındırırlar, turbaları. Bu sular aşağıya. Bax, bu qarı görürsünüz, əriyəndə evə gedəcək de mənim. Bunu təmizləyən kimdir? Hamıdır. Görürsünüz nə soyuq? Bu soyuqda, bax inanınız ki, bu soyuq yuxarıdan aşağı gedir de bunlar. Aşağıda da belədir, altıda da belədir. 6-dan da soyuğu bizə verir, 7-dən də soyuq, 8-in də. İndi bu soyuqda da qalmışıq. Ruslarda bir misal var, xoroshi xozayin v takuyu pogodu, sobaku na ulicu ne vygonayet. Ради чего мы страдаем? Чтобы вы одну копейку лишнюю нам не хотите. Не то, что лишнюю, даже то, что нам полагается, вы не хотите нам дать. Sakinlərin dediklərinə görə, fevralın 5-nədək onlara vaxt qoyublar ki, binanı tərk etsinlər. Xaliq Bağırovun dediyinə görə, onları hədələyirlər ki, köçməyəcəkləri halda hər kvadrat metrə görə 1500 manatı da ala bilməyəcəklər. Biz də daim hələ qorxu gəlirlər, sizi buradan köçürdəcək, məcburi. 5 gün vaxt verir sizə, 15 gün vaxt verir. Ha vaxtdandır bu belə. Yenə də ayın 5-inə güya bizə 5-ci günə, ayın 5-inə vaxt veriblər ki, 5-inə qədər kim getdi forma bir aldı, ona pul veriləcək. 5-indən sonra deməli ona pul da verilməyəcək. Mənzil veriləcək. Qurbanovlar ailəsində isə xeyir şərə qarışıb. 10 gündən sonra qızını gəlin köçürəcək ana Zülfiyə Qurbanova təlaş içindədir. Deyir, qızını bu cür dağıntının içindən bu əhval-ruhiyyədə köçürəcəyini heç ağlına da gətirməzdi. Bu azmış kimi Bakı Şəhər İcra Hakimiyyətinin binanı sökmək üçün quraşdırdığı krana bu evin pəncərəsindən əlini uzatsan çatar. Zülfiyə Qurbanova qarlı küləkli bu havada hər gün kranın evinin üstünə aşacağı qorxusu ilə yaşayır. Hayır, evin üstünde. Bir şey yıkılsa, o benim uşağıma cevaptan cevap verecek. Ara ilə məsəl uşaqlar bir şey olsa nə deyəcək? Nə cavab verəcəklər? Sakinlərin dediklərinə görə müraciət etmədikləri, şikayət ünvanlamadıqları rəsmi qurum qalmayıb, amma səslərinə səs verən yoxdur. Heç yanan da bizə cavab gəlmir. Prezidentə məktublar yazmışıq. Prezident bizə bir dənə cavab deməyib ki, bəs şeydir, nə istəyirsiniz siz? Bura gəlmişdi bayraq meydanına baxmağa. Polislər bizi tutdu evdə, buraxmadılar ki, biz sözümüzü prezidentə çatdıraq. Bir sürü polis, otaqda oturmuşuq, bir sürü polis girdi üstümüzə. Niyə deyir, bura yığışmışsınız? Deyən, biz şpiyonuyuz, nəyi? Biz nəcəli bu İlham Əliyevə sözümüzü deyə bilmərik. Sakinlər haqlarını tələb etmək üçün artıq məhkəməyə müraciət ediblər. Deyirlər ki, şikayətlərinə ölkə daxilində baxılmazsa, xarici təşkilatlara, insan haqları üzrə Avropa Məhkəməsinə üz tutacaqlar.